Anlayıram. Bugünkü dərsimiz test toplu içeden kompleks ədədlər mövzusunun devamıdır. Kompleks ədədlər üzerinde əməllər bu mövzunu işleyecek ve burada bir-birindən farklı olan suallara bakacağız. Birinci də. Deməli 2 üstəgəl 3-i üstəgəlinsin, 1 üstəgəlinsin, i, 1 çıxılsın, i. Deməli 2 üstəgəl 3-ünü saxlayıram. Bunu müxtəsər vurma düsturundan istifadə edirəm. A kvadrat çıx B kvadrata görə. Üstəgəlinsin, 1 çıxılsın, i-nin kvadratı. İ kvadrat bizdə mənfi 1-dir deyə. Bu olacaq müsbət 1. 1 üstə 1, 2. 2 üstə 2, 4. 4 üstəgəlinsin, 3-i. Bu olar B variantı. İkinci ondan eynidir. Üçüncü də. Bir üstə gəlsin i, üstə gəl i kvadrat plus i-nin kubu. Bir üstə gəl i, i kvadratın mənfi 1-dir. i-nin kubunda i kvadrat vur i yazaram. I kvadratım yenə mənfi 1-dir. Bu verir mənə mənfi. Bu mənfi 1 yazaram yenə. Bu verir mənfi i. İlər gedər. Mənfi 1-nə müsbət 1-də gedər. Burada qalar 0. Üstə daldım C variantı. Dörd ondan eynidir. 5'e bakaq. 5'de z1 beraber idi, z2 beraber de 2 plus idi. Bizden deyir z2, z2 çıxılsın, 2 z1'i tap. Mən z2'nin qiymətini yerinə qoyuram. 2 üstə gəlsin, i çıxılsın, 2 vurulsun, z1 de elə idi. Burada xəyalına xəyalına çıxacağım, 2 çıxılsın, i. 5'de aldıq, 2 çıxılsın, i, A variantı. 6'dan da neydi? Yerine koyup hesablayırsınız. 7'de müxtəsər vurma düsturuna göre açarsınız. Ya da çox adın çox adlı vurma qaydasına göre açarsınız. 8 eləyək. 8 ondan neydi? Ama birini eləyim. 5 üstə gəl 3'i. 5 çıxılsın 3'i. Müxtəsər vurma düsturuna göre açım. A kvadrat çıx B kvadrat. Yəni 5'in kvadratı 25 çıxılsın 9 i kvadrat. İ kvadrat mənfi 1'dir deyə. Mənfi 1 buna təsir edilir. Müsbət olur. Müsbət 9 bu da elir 34. 8'də aldıq 34 A variantı. Sonra 9. 9'u burada yazım. Z1'i verib 5 üstə gəl 3'i. Z2'ni verib 1 çıxılsın 2. Bizə deyir ki, bunları Z1 plus Z2. Bunları topluyuruq. Toplayanda həqiqinə həqiqini topluyuram. Xəyalınla da xəyalına. 3'dən də 2 çıxırıq. Onlar i. Yəni 6 üstə gəlsin i. C variantı. 10 ile 10 ile eyni de oxuşardı. 11. 11'də də Z1'in Z2'ini yerine koyup çıxırsınız. Aslında 12 de ondan oxuşardı. 13'e baxaq. Qüvvət üstləri büyük olanda 4'ü bölürük. 4'ü bölüb qalığı yazırıq. Niye 4'ü bölürük? Baxın. Biz bilirik ki, i kvadrat mənfi 1'dir. İ üstü 4'ü yaza bilərim de. İ kvadrat olsun, i kvadrat. Yəni, mənfi 1 vurulsun, mənfi 1. Bu da verir mənə müsbət 1. Ona görə qüvvət üstlərim böyük olanda 4'ü bölürük ki, onun cavabı i üstü 4, 1 verir. Yəni, iş, misal biraz asan formada həll olunur. 41'i də 4'ü bölsəm, qalıq 1 verər. Və böləndən sonra qalığı yazırıq qüvvətdə. 13. Yəni, 41'i böldüm 4'ə, qalıq 1 verər. O 1'i yazıram sürətdə. Bu da elir i kvadrat. İ çıxılsın 1. İ kvadrat mənfi 1 deyə. 13, İ çıxılsın 1. B variantı. 14'de baxın. 40'ı bölürəm 4'ə. Qalıq burada 0'dır. İ üstə 0, 1 verər. Yəni qalıq nəsi onu yazıram da. İ üstə 0, 1 verər. Bu olacaq 1 çıxılsın. İ kub mənfi də 1 çıxılsın İ. Yəni D variantı. Sonra 15'e baxaq. Z-i verib. Bir də üstü xətt bu deməkdir ki, qoşmasıdır. 15. 15-də deyir ki, Z bərabərdir 5 plus 2. Z bərabərdir 5 plus 2. Deyir ki, Z vurulsun, Z-in qoşmasını bir hesabla. Qoşması, bunun çıxılmasını yazırıq. Biz qoşma deyəndə, yəni xəyallı hissənin işarəsini dəyişirik yalnız. Bu olur 5 üstə gəlsin 2, bu da elir 5 çıxılsın 2, bu da verir mənə 25 çıxılsın 4 i kvadrat, 25 i kvadrat mənfi 1 üstə gəlsin 4, bu da verir 29.
15 aldık. 29 A variantı. 16'dan eğildi. 17. Burada kuvvet üstünü bakın yine 4'e böleceğim. 422. Yani 4'e bölünmesi için son 2 rəqəmi. Böyle bir bölünme alamatlarının kaydasında var. 4'e bölünmesi için son 2 rəqəmi. Son 2 rəqəmi 22'dir. 22'ni de 4'e bölsem, qalıq 2 eləyər. Deməli, mən qalığı yazıram. Deyik kvadrat. Bu da verir mənfi 1. B variantı. 18 ondan eynidir. 19'a baxaq. 19'a de 2 zet bərabərdir. 2 kosinus pi böl 4 plus i sinus pi böl 4. Bir cəbri şəklində yaz. Trigonometrik üsullardan bilirsiniz, yəqin ki, kosinus pi böl 4-də, kökdə 2 böl 2. Yəni, bunları əzbər bilmək lazımdır. Bunu da mötəzən vurub asanda qalır kökdə 2 plus kökdə 2 i. Bu ilə D variantı. 20 ondan eynidir. 21-ə baxaq. 21-də müxtəsər vurma üsulundan istifadə edəcəm. Açıq beynin kubuna görə 2-nin kubu 8, 3 vurulsun 2-nin kvadratı 12 i. Üstə gəlsin 3 vurulsun 2 vurulsun i kvadratı, yəni 6 i kvadrat minus i-nin kubu. Üstə gəlsin 25, üstə gəlsin 10 i plus i kvadrat. Bu da bərabərdir. İ kvadrat mənfi 1'dir deyə bu mənə mənfi 6 verir. 8 mənfi 6 toplayanda ilir 2. Bir dənə də 25'im var 26. Çıxılsın 12. Çıxılsın i kub mənə. İ kubu bayaq hesabladıq. İ kvadrat vur i şəklində yazmalı. İ kvadrat mənfi 1'dir deyə i kub mənfidir. Deməli i kubun yerinə mənfi i yazılanda mənfi mənfi təsir eləyir. Müsbət i olar. Plus 10 i. Bunu hesablamamışıq. Hesablamışıq bunu 2. 2 üstə 25, 27. İ kvadrat da mənfi 1-dir. Bu da eləyər 26. Bu da eləyər 26. Bundan bunu çıxsam. Mənfi 11. Bu da i. 26 çıxılsın i. Başqa yolla da yazmaq olar. Baxın. 2 çıxılsın i-nin kvadratı vurulsun. 2 çıxılsın i yazaram. Natural su kuvvetinin xasillerine göre baxın bu 1'dir de toplasam esasları meyredi üstlerini toplasam onu vereceğim. Üstte gelsin 5 plus i'nin kvadratı. Bunu açsak 4 çıxılsın 4 i plus i kvadrat. Yani 2 minus i plus 5 plus i'nin kvadratı. İndi bunların her birini açmalıyam. Bu verir mənim i kvadrat mənfi 1'dir. 4'dən de 1'i çıxanda 3 çıxılsın 4'i. 2 çıxılsın i. Müxtəsirə görə açsaq 25 üstü gəlsin. 10 i plus i kvadrat. İndi çox acılı kimi vuraq bir-birinə. 3 2-yə vururam 6. Bundan bunu çıxıram. Bu eləyir mənfi 3. Bu da eləyir 8. Mənfi 11 i plus 4 i kvadrat. Plus 25 plus 10 i kvadratı mənfi 1-dir. İndi bu da mənfi bizdə 4'dür. Deməli bizdə bu olur. 6 çıxılsın 4. 2. 2 üstə 25. 27. 27'dən 1 çıxıram 26. Sonra mənfi 11 var. Və mənfi 10 var. Bu da ilər çıxılsın. Yəni kim istəyir kubu görə, kim istəyir parçalıyor, kvadratı görə yaza bilər. 22 ondan eynidir. 23'də i kvadratın mənfi 1'dir. İ'nin kubu mənfi idi. İ üstü 4, 1 deməkdir. Yəni, asad da yazmaq olar. 24 da onun kimidir. 25'ə baxaq. Kökləri 2 plus idi. İkinci kökümdə 2 minus idi. Deyir bu, kvadratənliyi qurun. Kvadratənliyi qurmasını vektorunə tətbiq edəcəm. Köklərimin cəmi topladım bunları 4 verər. Köklərimi hasili, yəni i plus da, 2 minus i. Müxtəsər vurma üsuluna görə açsam 4 çıxılsın i kvadrat. İ kvadrat mənfi 1'dir. Mənfi təsir edilir. Müsbət 1 olur. 4 üstə gəlir. 1, 5 verir. Deməli, hasilim mənfi 4'dir. Bizdə bir işi ikinci həddi əmsalı. Hasilim 5'dir. Cəmim 4'dir.
İkinci hattın əmsalı bunun əksi yazılır. 4x hasil olduğu kimi qalır 5. Mənfi 4x plus 5 D variantı. 25, 26'dan eynidir. 27 A kvadrat çıx B kvadrat kimi də aça bilərsiniz. Məncə o daha yaxşıdır. Misalı yazmıyorum, dən yazıram. Baxın, A kvadrat, buna A kimi baxıram, buna B kimi baxıram. 4 üstə gəl 3'i, plus 4 minus 3'i. 4 üstə gəl 3'i, çıxılsın 4. Bu mənfi mənfi təsir eləyəcək, plus 3'i. Burada xəyallarım gedir 8 qalır. Burada həqiqətlərim gedir 6 qalır. 6 da eləyir 48 E. Yəni E variantı. 28 də onunla eynidir. 29'a baxaq. Deməli E plus 1 bölünsün Z bərabərdir 1 minus E. Z üstü 2008'dir. Baxın 2008 ilə 4'e tam bölünür. Deməli bu Z üstü 0, yəni 1'dir. Yəni cavab bizdə burada 1 A variantı verəcək. Amma biz bunu yeni hesablama yolunda da göstərək. Buradan Z'i tapalım. Bununla bunun yerini avtomatik dəyişirəm. E plus 1, 1 minus E. Qoşmasına vururam. 1 minus E, 1 plus E. Bu da eləyər E plus 1. Mən müsbətinə vurdum da. 1 plus E. Bu eləyər 1 çıxılsın E kvadrat. Bu da bizdə 1 üstə gəl E'nin kvadratıdır da, müxtəsəvurmat üstünə görə. Baxın, 1 üstə gəl E'nin kvadratıdır. Bu eləyər E kvadrat plus 2 E plus 1. Bu da eləyər E kvadrat mənfi 1'dir. Bu toplayanda 2 verəcək. E kvadrat mənfi 1'dir. Bununla gedər. 2 ilə 2'ye böləndə E qalır. Deməli, mən Z'i E aldım. Z'in yerinə E qoyuram. E üstü 2008. Yenə 4'ə bölsəm, qalıq 0'dir. E üstü 0, bu da verər 1. 29 burada 30 ilə, baxın 30 ilə bunun misalı eynidir. Bir üstə gəl E, bir çıxılsın E. Deməli Z-i E alıb da E-nin üstündə 2006 yazılır. 2006-nı da 4-ə böləndə son rəqəmin 06-da o da 4-ə böləndə qalıq 2 qalır. E kvadrat da mənfi 1 verər. Yəni B variantı. 31-ə keçək. 31-dən 31. 5 üstə gəl 2. 1 plus E. 5 üstə gəl 2. Bunun qoşmasına vuracağım. 1 plus E. 1 minus E. Deməli 1 çıxılsın E vurdu. İndi çox ədli kimi açıq. Bu eləyir 5. Bu eləyir mənfi 5-i üstə gəl 2. Yəni mənfi 3-i. Minus 2 E kvadrat. Oradan vurdum. Burada deyilir 1 çıxılsın E'nin kvadratı. Bu verir mənə 2. Mənfi E kvadrat mənfi 1'dir deyə topladım. Burada E kvadrat mənfi 1'dir. Burada müsbət 2 eləyir. Burada toplasam 7 çıxılsın 3'i. Bu deyilir 2'də 7 çıxılsın 2'də 3'i. Onu kəsir şəkildə yazsam 3 tam 10'da 5 çıxılsın 1 tam 10'da 5 E. Bu bizdə 31 nömrəli çalışmaydı. 31. 33 tam 15 çıxsın 5 tam. Bu da eləyir E variantı. Sonra 32 ondan eynidir. 33-də qalıqları götürərsiniz. Yazay burada 33-ü. Deməli 11-i 4-ə böləndə qalıq yazacağım. 3 dəfə çoxdur. 2 dəfə 8 qalıq 3. 21-i 4-ə böləndə qalıq 1. 31-i 4-ə böləndə 7 dəfə 8 çoxdur. 7 dəfə 28 qalıq 3. Bu da qalıq 1. Baxın, E-nin kubu mənfi idi. Üstə gəl E, minus mənfi, plus E. Buralar hamısı islah olub, 0-a bərabərdir bu. 33-də 0 aldıq D variantı. 34 ondan eynidir, 35. 35. 3 minus 4 E. 1 plus E. 2 minus E. Birinci bunu çox ədli kimi vuray. Deməli, bunu saxlayaq yerində.
Bu eləyir 2, bu mənfi i, plus 2, minus i kvadrat. İ kvadratın mənfi 1'dir. Bu eləyir müsbət 1. Üstünə 2'ni gəldim, 3, plus i aldım. Sonra yuxarıda da 3 minus 4 idi. İndi bunu qoşmasına vururam. 3 minus 4 idi. 3 plus i'nin qoşması 3 minus 7. Bu da eləyir 3 minus i'ye vururam da bunu. Bu eləyir 9 çıxılsın i kvadrat. Məxrəzim olacaq 10. İ kvadrat mənfi 1 deyə topladım. Burada isə 9 minus 3 i var. Minus 12 var. Mənfi 15'i plus 4'i kvadrat. Kvadratı mənfi 1'di. Bu elin mənfi 4. 9'dan 4'ü çıxıram. 5 çıxılsın 15'i. Bunu 5'e ixtisar eləyək. Burada 2 qalsın. Burada 5 çıxılsın 3'i qalsın. Bu elin 2'də 1 çıxılsın 2'də 3'i. 35 2'də 1 çıxılsın 2'də 3'i. Bu elədi A variantı. 36 ondan eynidir. Yenə sürəti sadələşdirirsiniz. Sonra məxrəzinin qoşmasına vurursunuz. 37. Yenə məxrəzinin qoşmasına. Sırdım 16. Üstəgəl sırdım 18'e vurursunuz. Sürət və məxrəzi hesablayırsınız. Bu da ondan eynidir. Buna baxaq 39'a. 39'a baxaq. Deməli kökdür 3. Plus 1 üstü 9. Deməli, biz bunu hesablamaq üçün trigonometri şəkli gəlməli. Trigonometri şəkli formasında asanlıqda hesablamaq. R kosinus alfa üstə gəl i sinus alfa. Bu kompleks ədədin trigonometri formasında yazılışıdır. Biz burada n-ci qüvvət düsturundan istifadə edəcəyik. Yəni, z üstü n. Burada modulu da qüvvətə yüksəldilir. R üstü n. Və argumentlərdə n-ə vurulur. N alfa üstə gəl i sinus n alfa. Yəni argumentlərdə n vurulur, modulu da n-ci qüvvətə yüksədilir və biz z üstə n hesablamalıyıq. Biz də z-in yerində budurur da. Birinci modulunu tapaq. Kök altında r bərabərdir x y-nin qiymətləri. Misalda burada i-ni yazmamışam. Kökdə 3 plus i-dir bu. Bunun 3'ün kökdə 3'ün kvadratı üstə gəl i-nin əmsalı 1'dir. Bu verir 3 üstə gəlinsin 1, yəni 2 çıxar. Elə aldıq 2. İndi burada bucağı taxmalıyıq. Tangis alfada bərabərdir. Y bölünsün x-dir. Y-in 1'dir. X-in kökdə 3'dir. Bu da ilə kökdə 3 bölünsün 3. Alfa kökdə 3 bölü 3 alır. Yəni tangis kökdə 3 bölü 30 dərəcədə alırdı. Pi bölünsün 6. Argumenti də tapdıq. İndi yerinə qoyaq. Bir də rübə baxırıq. X müsbət, Y müsbət. Hər ikisi müsbətsə birinci rübədə heç bir dəyişiklik olmur. Z üstə 9 bərabərdir. Biz R-i aldıq 2. 2 üstü 9. Qoysunuz. N-im 9-dur. 9 vurulsun, bucağı aldıq pi böl 6. Üstə gəlsin i, sinus 9 vurulsun pi böl 6. Bu bərabərdir, 2 üstü 9. Bununla bu ixtisar eləyəcəm, kosinus 3-ə gedər 2 qalar, 3-ə gedər 3 pi qalar. Bu da i, sinus 3 pi bölünsün 2 verər. İndi bunu dərəcəni hesablayaq, 2 üstü 9. Bu eləyir 90. 90-ı 3-ə vuranda 270 eləyir. 270-də kosinus 0-dır. Sinus isə 270-də mənfi 1-dir. Bu verər mənə mənfi i. Yəni 209 512 olmalıdır. 512 i. Deməli 512 i C variantı. 40-dan eynidir. Eyni qaydanı həll edirsiniz 41-də. Deməli, z1-i verib, kökdə 3 kosinus pi böl 7 plus i sinus pi böl 7. Z2-ni verib, kökdə 7 kosinus 3 pi böl 14 üstə gəlsin i
sinüs 3 pi bölünsün 14. Burada bizdə hazır trigonometrik şəkildə verib elə. Bizdədir Z1 üstü 4, Z2-nin kvadratını hesabla. Biz birinci Z1 üstü 4-ü tapaq. Z1 üstü 4. Yəni, enerji qüvvətdən modulunun qüvvətə yüksəldirən 4-cü qüvvətə argumenti də 4-ə vuracağım. 4 pi bölünsün 7, üstə gəl i, sinus 4 pi bölünsün 7. Sonra Z2-nin kvadratı yüksəldirəm. Bunu kvadratı yüksəldirəm. 7-nin kvadratı qoysunuz. Burada 2-dir də. Bunu 2-yə vuranda, baxın, bu yazım 3pi böl 14 vur 2. İstə gəlinsin, i sinus 3pi bölünsün 14 vur 2 yazdım. İndi bunu 3 üstü 4, 81 deməkdir. 81-dən 9 çıxır. Qoysunuz, 4pi bölünsün 7, üstə gəl i, sinus 4pi bölünsün 7. İndi bu bizdə Z1 üstü 4 idi. İndi Z2-nin kvadratını hesabla. 49-dan da 7 çıxır. Qoysunuz, baxın, bununla bu ixtisar gedəcək, 7 qalacaq. 3pi, üstə gəlsin i, sinus 3pi bölünsün 7. İndi bunların hasilini istirməndən 2 kompleks ədədi də vuranda modulları 1 vururuq. 9-u buna vururam, 7-63. Argumentlər isə toplanacaq. Qoysunuz, 4pi böl 7, üstə gəlsin 3pi bölünsün 7. Üstə gəl i sinus 4pi bölünsün 7, üstə gəlsin 3pi bölünsün 7. Bu da verir mənə 63. Qoysunuz, bunu toplayanda 7 pini 7-yə böləndə pi verər. I sinus pi. Sinus pi-də, yəni 180-də 0-dır. Kosinus 180-də mənfi 1-dir. Bu da verər mənə mənfi 63. Bizdə verdi bu C variantı. 42 ondan eynidir. 43-ü yazay. 43-ü də trigonometrik şəkildədir. Göstər. 1 çıxılsın kökdə 3-ü. Birinci modulunu tapaq. Kök altında 1-in kvadratı 3-də gəl. Kökdə 3-ün kvadratı, mənfi kökdə 3-ün kvadratı 3 verər. 4, 2. Bir də tangens alfa da bərabərdir. Y bölünsün x. Deməli, tangens alfa bərabərdir. Y-in yerində mənfi kökdə 3-dür. X-in yerində isə 1-dir. Bu deyilir mənfi kökdə 3. Yəni, alfa mənfi kökdə 3-ü. Əslində, mən bunun, yəni, belə hesablayıram da, alfa bərabərdir, arc tangens, onu modulda yazıram, mənfi kökdə 3, yəni kökdə 3-ü 60-da alır, pi böl 3-də. İndi bunu rüblərə görə təyin eləyək, x müsbət, y mənfi, x müsbət, y mənfi, bu olur 4-cü rüb. 4-cü rübdə yerləşirsə, baxın, kompleksitet bu arada da, belə deyək, kompleksitetim burada, 4-cü rübdə yerləşirsə, 2pi-dən çıxıram. 2pi-dən çıxacağım, pi böl 3-ü, bu da eləyəcək 3, 6, 5 pi böl, 5 pi bölünsün 3. Deməli, indi bizdə argumentum hazır, modulunda hazır. Trigonometrik şəklində yazaq, Z bərabərdir 2 vurulsun, qoysunuz 5 pi bölünsün 3, üstə gəlsin i, sinus 5 pi bölünsün 3, yəni C variantı. 44 ondan eynidir. 44-də də bucağı tapırsınız. X mənfi, baxın, X mənfi, Y müsbətdir. X mənfi, Y müsbət, bu olacaq ikinci rüb. İkinci rübdə bucağı tapmasın, yenə deyirəm, bucağın tangesini tapırsınız, onu müsbət kimi götürürsünüz. İkinci rübdə yerləşməsini üçün pi-dən çıxacaqsınız. Pi-dən çıxacaqsan aldığın qiyməti. 45-ə baxaq. 45. Z-i verib 2 minusu, 3 plusu. Bu çıxılsın, 1 çıxılsın idi. Bu da 4 plusu idi. Deyir, ədədin modulunu tapın. Birinci bunu sadələşdirməliyəm. Cəbri şəkli gətirək, sonra modulunu tapaq. Hər bir çox ədli vurulma qaydasına görə vuraq. Bu ilə 4 plus i minus 4i minus i kvadrat.
Bu da eləyir 6 plus 2i minus 3i minus 2 kvadrat. Kvadratı mənfi 1'dir. Bu eləyir müsbət 1. Topladım bundan 7 minus i. Burada da mənfi 1'dir. Topladım bundan 5 çıxılsın 3'i. 5 çıxılsın 3'i. Baxın deyil. Hə. İndi qoşmasını vururam. 5 çıxılsın 3'ini vururam. 5 üstə gəlsin 3'iyə. 7 minus i'ni də vururam. 5 üstə gəl 3'iyə. 35 üstə gəlsin 21'i. Minus 5'i. Minus 3'i kvadrat. Aşağıda da olar 25 çıxılsın 9'i kvadrat. Müxtəsər olmadı üstürü. Bu eləyər i kvadrat mənfi 1'dir. Bundan müsbət 9 eləyər. Bu eləyər 34. Bu eləyər i kvadrat eləyər mənfi 1. Yəni müsbət 3. Topladım bundan. Müsbət 3-ünə 65'i toplayanda 38. 21'dir bu. 21'dən 5'i çıxanda 16. 16i. Deməli bizim rəqəmlərimiz bəli. Hesablayağındı. Bunu ixtisar edeyim. Bu biraz kiçilsin də. 2'ye 17, 2'ye 19, 2'ye də 8 yıqalar. Və 17'də 19, üstə gəl 17'də 8 yıqaldıq. İndi bizdən buna modulun istəyir. Kök altında 17'də 19'un kvadratı, üstə gəl bunun kvadratı 17'də 8'in kvadratı. Bunun məxrəcləri eynidir də. Bu eləyəcək 17-nin kvadratı. Bu eləyir 19-un kvadratı. 361 üstə gəlsin 64. Bundan 17 çıxır. Buna baxaq. 5, 2, 425 kökün altında. 425. Bu da eləyir 17. 425 baxaq. 25-ə bölünür. 425-i 25-ə bölək. 2 dəfə çoxdur. 1 dəfə 25, 7, 175, bu da 7 dəfə. Məni 17 qalır, 25-dən 5 çıxır. 5 kökdə 17. Məni bu 45 idi bizdə. 45. 5 kökdə 17 bölünsün, 17 C variantı. 46 da ondan eynidir. Sadələşdirib sorumu. Xeytiyə baxaq. 47 dedi ki, Z1 və Z2 verilib. Deyir ki, bunların hasilini tap. Misalı yazmıram. Z1, Z2-nin hasili. Yəni, iki kompleksi dedi vuranda. Modullarını vururlar. 2-ni 8-ə vururam 16. Argumentləri isə toplayırlar. 4 pi böl 5, 8. Üstə gəl pi böl 5. Üstə gəlsin. İ sinus. 4 pi bölünsün 5. Üstə gəlsin pi bölünsün 5. Deməli, Z1 olsun, Z2 bərabərdir. Onda 16'dan 4 çıxır. Bu da eləyir, koysunuz. Bununla bunu toplayanda 5'lərim gedəcək. Pi üstə gəlsin. E sinus pi. Bu da məndə verər D variantı. 48 onunla eynidir. 49. 49'da deyir, cəbri şəkildə yazın. 49. Kökdə 3 minus i. Kökdə 3 plus i. Üstə gəlsin. Kökdə 3 plus i. Kökdə 3 minus i. Mən orta məxrəcə gələrəm. Orta məxrəc bu ikisinin hasili olar. Kökdə 3 minus i. Deməli, bu hasili buna bölsəm, birinci kəsrin məxrəcini bölsəm, bunun minusu qalacaq. Buna bölsəm isə burada plusu qalacaq. Deməli, kökdə 3 minus i'nin kvadratı üstə gəl kökdə 3 plus i'nin kvadratı. Bunu da müxtəsərə görə açay. Kökdə 3-dən 3 çıxır. 3 çıxılsın 2 kökdə 3-i. Plus i kvadrat. Üstə gəlsin 3, üstə gəlsin 2 kökdə 3-i. Plus i kvadrat. Bu da verər mənə 3 çıxılsın i'nin kvadratı. Burada əks işarəlidir. Bunlar gedər. İ kvadrat mənfi 1 verər. Burada da mənfi 1-im var. 3 üstə 3, 6. 6-dan 2 çıxanda 4. İ kvadrat mənfi 1-dir. 1-in üstünə bunu yandı 4. Bu da verər 1. 49-da 1, yəni Y variantı aldı. Sonra 50-yə baxaq. 50-də
Deməli, bunları ayrı-ayrı həll eləməliyik. Baxın, ayrı-ayrı. Bunu da ayrı götürəcəm. Bunu zet 1 götürürəm. Mənfi 2-də 1 plus kökdə 3 bölünsün 2-yə. Və bunu trigonometrik şəkildə gətirmək üçün birinci modulunu tapıram. Kök altında mənfi 2-də 1-in kvadratı 4-də 1 üstə gəlib. Kökdə 3 bölü 2-nin kvadratı 4-də 3 eləyir. 4-də 1 üstə 4-də 3, 4-də 4, ondan da 1 çıxar. İndi alfanı tapaq. Alfa bərabərdir. Arktangens y bölünsün x-dir. Bu da eləyir. Arktangens y-im kökdə 3 bölü 2-dir. X'im isə mənfi 2-də 1-dir. 2-lərim gedir burada, qalır arktangens modulda mənfi kökdə 3. Biz bunu müsbət kimi götürəcəyik. Yəni, tangens kökdə 3-ü 60-da alırdı, pi böl 3. İndi baxırıq, hansı rübdə yerləşir. X mənfidir, birinci X'in qiymətidir, ikinci Y'in qiyməti. X mənfi, Y müsbət, ikinci rübdə. İkinci rübdə olması üçün, bunun ikinci rübdə yerləşmək üçün pi-dən çıxacaq. Yəni, pi çıxılsın, pi bölür. Bu deyilər, 2 pi bölünsün, 3. Deməli, trigonometrik şəklim olacaq. Z1 bərabərdir. Məndə erim 1-dir. Onu yazmıram. Kosinus 2 pi bölür 3. Üstə gəlinsin, i. Sinus 2 pi bölünsün, 3. Bunu həll elədik. Keçək indi ikinciyə. İkinci mötərizədə mənfi 1 çıxılsın. Mənfi 1 çıxılsın, kökdə 3 bölünsün 2-dir. Bunu da parçalayım. Mənfi 2-də 1 çıxılsın, kökdə 3 bölünsün 2-yə. Deməli, bu məndə Z2-dir. İndi bunu erin tapaq. Eri bərabərdir kök altında. Bunun kvadratı eləyər 4-də 1. Üstə gəl, mənfi kökdə 3 bölünsün kvadratı 4-də 3 eləyir. Toplayanda bunu 1 aldı. Alfanı tapaq. Alfa bərabərdir. Arktangens Y bölünsün X. Mənfi kökdə 3 bölünsün 2-ni bölürəm mənfi 2-də 1-ə. 2-lərim gedir, mənfilərim də gedər. Arktangens kökdə 3 alaram. Bu da 60-da pi böl 3-dədir. İndi baxırıq, hansı rübdə yerləşir. Baxın, x mənfi, y mənfi. X mənfi, y mənfi. Bu da 3-cü rübdə. 3-cü rübdə olmasın, pi-nin üstünə gələcəm. Pi üstə gəl, pi böl 3. Argumentim olar, 4 pi bölünsün 3. Argumenti tapdı. İndi trigonometrik şəkildə yazaq. Z2 bərabərdir. Bu 1-dir. 1-i yazmırıq. Kosinus 4 pi bölünsün 3. Üstə gəlsin i. Sinus 4 pi bölünsün 3. Və bizim erimiz 1 olduğuna görə biz Moivre düsturunu tətbiq edə bilərik. Bizim misalımız budur. Baxın, birincini aldı Z1. Z1. Deməli, bunu belə yazırıq. Kosinus 2 pi bölünsün 3. Üstə gəl i. Sinus 2 pi bölünsün 3. Üstə n. Üstə gəl. Z2-ni aldıq. Kosinus 4 pi bölünsün 3. Üstə gəl i. Sinus 4 pi bölünsün 3. Bunu da üstə n-də bərabərdir 2. Bunu ardın yazmaq olar. Həqiqi hissəm var, xəyal hissəm yoxdur. Yəni, bəşədə ona ehtiyac olmayacaq. İndi, erimiz 1 olduğuna görə Moivre düsturunu tətbiq eləyək. Moivre düsturuna görə, baxın, bu n bunun yanına gələcək. 2 pi n bölünsün 3. Üstə gəl. 2 pi n bölünsün 3. Üstə gəl. Kosinus 4 pi n bölünsün 3. İ sinus 4 pi n bölünsün 3. Bərabərdir 2-yə. Deməli, bu həqiqləri yan-yanaşı yazaq. Kosinus 2 pi n bölünsün 3, üstə gəlinsin. Kosinus 4 pi n bölünsün 3. Baxın, bu həqiqləri yan-yanaşı yazdım. İndi xəyalları görünə inəyəcəm. Deməli, baxın, eyni saxlayaq burada, hələ ki, buna 0 vursun, iyi yaza bilərəm. Burada sinus 2 pi böl 3-ü yaza bilərəm də pi çıxılsın pi böl 3 n. Bu, mənə 2 pi bölünsün 3 verər. Bunu isə ini saxlayaq. Sinus pi üstə gəl pi böl 3 n verər. Bu da bərabərdir 2-yə. Deməli, kosinus 2 pi bölünsün 3 n. Kosinus 4 pi n bölünsün 3. Üstə gəlinsin. Baxaq, pi-dən çıxanda, baxan, funksiyam dəyişməyəcək. Elə sinus qalacaq. Sinus. Pi-dən çıxanca düşür ikinci rübə. İkinci rübə də sinus müsbətdir.
Bu sinus pi böl 3m verir. Sonra buna baxaq. Burada da yine sinus değişmiş, sinus kalır. Pi üstü gəl olanda bu düşür 4-cü rübə, 3-cü rübə. 3-cü rübdə də sinus mənfi olduğuna görə onun qabanındakı mənfi eləyirik. Sinus pi bölünsün 3m bərabərdir 2. Deməli burada baxın, bunlar əks işarəlidir, getdi. Üstə gəlsin 0 vursun, i də yazmaq olar. Deməli məndə qalır kosinus 2 pi m bölünsün 3, üstə gəlsin kosinus 4 pi m bölünsün 3 bərabərdir 2-yə. Triqonometri funksiyanın ən böyük qiyməti 1 olduğuna görə burada 1 olmalıdır, bu da 1 olmalıdır ki, bunların cəmi mənə 2 versin. Deməli triqonometri tənliyi həll edirik, 3 bərabərdir 1-ə. 2 pi m bölünsün 3 bərabərdir kosinus 1-i 2 pi k-da alır. 2 pi-lərim gedir, m bərabərdir 3 k. İkinci kosinus 4 pi m bölünsün 3 bərabərdir 1-ə. 4 pi m bölünsün 3 bərabərdir 2 pi k-ya. Burada da m bərabərdir. Bununla bunu açsam burada 2 qalar. Bu da eləyir 2-də 3 k-ya. Və bizə k-nın n-in hansıdır tam qiymətində k tanıdı. Baxırıq ki, burada m bərabərdir 3, burada kəsr ədəd var. Biz m bərabərdir 3 k. Yəni bunu götürəcək. Başqa yolla da nə etmək olardı? Baxın, burada 2 üstə gəl 0 vurulsun i yazmışdım da. Xəyalı ilə xəyalını bərabərləşdirəm. Həqiqi ilə xəyalı ilə xəyalını bərabərləşdirəm. Həqiqi ilə də həqiqini. Yəni kosinus 2 pi m bölünsün 3 üstə gəlsin kosinus 4 pi m bölünsün 3-ü bərabər edirəm 2-yə. Xəyalı hissəmizə baxın, bunun isə i sinus 2 pi m bölünsün 3 üstə gəlsin i sinus 4 pi m bölünsün 3 bərabərdir 0 vurulsun idi. Burada onunsa ilərim gedəcək. Burada qalır bu və bu tənliyi də biz indi həll elədi. Hər birini ayrı-ayrıqda bir götürdü, həll elədi. Eyni bərabərdir 3 qaldı. 51 ondan oxşardı. Bunu 50-yə yox, ümumiyyətlə elədiyimiz bayaqçı misallara oxşardı. Adı qaydada vurub açırsınız. 52-yə baxaq. Yəni bu 51-dən bayaq bu tipdə eləmişik. Mötərizələ vurub açırsınız. Kvadratında yerinə mənfi 1 qoyursunuz. 1 üstə gəl i, üstə 7. 1 çıxılsın i üstə 7. Natroslu qüvvətin xassələrinə görə A üstü 7, B üstü 7, A, B üstü 7 yaza bilərəm. Deməli, bunu da yazaram. 1 üstü gəlsin, I üstü 7, vuruz. 1 çıxılsın, I üstü gəl, töv mötərizədə 7 yazıram. Bu da müxtəsərə görə 1 çıxılsın, I kvadrat üstü 7 yazıram. I kvadratı mənfi 1-dir, bilir 2 üstü 7, 2 üstü 6, 64, bu deyilir 128. 50 sondan eynidir. 54-də baxaq. Cəbri şəkildə yaz. Vurub açacağım. Mötərizənin çox adlı kimi burası. Oxşar ədləri silah edirsiniz. 55-ə baxaq. 55. Deməli, z bərabərdir. Qüvvət hissələrini 4-ə bölürəm. Qalığı götürəcəm. 4-ə tam bölünür 0. 13 4-ə bölünür. Qalıq 1. 14 4-ə bölünür. Qalıq 2. 15 4-ə bölünür, qalıq 3. Bu elir 1 üstə gəlinsin. I plus 1, i kvadrat mənfi 1-dir. I kubu da mənfi i verər. Və bunu qoşmasına vuraq. 1 minus i, 1 plus i. Burada da verər. Toplamasına vurduq deyə i plus 1-in kvadratı da. Deməli, bunu saxlayıb. Bunu açsaq, i kvadrat plus 2, i plus 1. Bu verər 1 çıxılsın i kvadrat. Üstə gəl 1 də var. Əvvəl yadımdan çıxdı, yazmadım. I kvadrat mənfi 1-də bununla gedər. Burada qalır 2 i bölünsün. I kvadrat mənfi 1-də. 1-lə 1 toplayanda 2. Üstə gəlsin 1. Bu da gedər. Qalar i üstə gəlsin 1. Və bizdə həqiqi hissəni istəyir. Həqiqi hissəsi 1-də. 56 ondan oxşardı. 57. Z minus 2 bərabərdir, mənfi i vurulsun z plus 3 kompleks ədədinin həqiqi hissəsini tapın. Deməli, z-ləri keçirdirəm bu tərəfə. I z bərabərdir 2 i plus 3-ə. Z-i çıxardıram 1 plus i bərabərdir 2 i plus 3-ə.
Z de beraberdi 2 i plus 3 bölünsün 1 plus i'ye. Z'i aldım, kompleks z de aldım. Şimdi bunu koşmasına vurun. 1 plus i, 1 minus i, 2 i plus 3. Deməli çıxmaya vurmuşam. Yuxarıda da çıxmasın yazıram. Ve bunu açıq. Çox adlı kimi 2 i minus 2 i'nin kvadratı plus 3 minus 3 i bölünsün 1 minus i'nin kvadratı. İ kvadrat mənfi 1'dir. Bu 2 verər. Burada i kvadrat mənfi 1'dir. Müsbət 2, 2 üstü 3, 5 verər. 5 çıxılsın. 2'dən 3'ini çıxıram. İ. Kəsri parçalayım. 2'də 5 çıxılsın. 2'də 1 i. Və bizdən 57'də həqiqi hissəni istəyirdi. 3,5. 58 ona oxşardı. 59'a baxaq. 59'da 2x plus 3y i bərabərdir. 4 üstə gəlinsin. 5x minus 2y i bərabərinin xy hasilini tapın. Xy hasilini tapmaq üçün mən həqiqləri bir götürəcəm, xəyalləri də bir. 2x bərabərdir. 4 bərabərliyi varsa bunu eləmək olar. 4'ü 2'ye böldüm. X'i 2 aldım. 3y ileri atıram. 5x çıxılsın 2y. 5y bərabərdir 5x'e. Deməli y'e bərabərdir. Eyni zamanda bu da 2'ye bərabərdir. Hasilləri deyilir 4. 60'a baxaq. 2y plus 5xy bərabərdir 8. Üstə gəlinsin. 8 üstə gəlinsin. 3y plus y, 3x plus y. Bununla eyniymiş. Yazdı deyib yox. Deməli, həqiqini həqiqini götürürəm. 2y bərabərdir 8. Y aldıq 4. Xəyallarda iləri atıram. 5x bərabərdir 3x plus y. Bu ilər 2x bərabərdir y. Y 4 almışam. 2x bərabərdir 4-də. X də bərabərdir 2-yə. Deməli, x-i 2 aldıq. X'i 2 aldıq, Y'i de 4. Deyir burada cəmi soruşur. Cəmi de 6'da. 61'də deyir ki, Z'i verib. Z bərabərdir 2 minus 3 olarsa 1 minus Z'i koy. Z'in yerine koyaq buna 2. Mənfi təsir eləcək. Plus 3'i vurulsun. 1 plus Z'in kvadratı. 2 minus 3'inin kvadratı bölünsün 4. Bundan bunu çıxıram. Mənfi 1. Yəni 3'i minus 1 şəklində yaza bilərəm. Bunu da açıq. 4 minus 12'i plus 9'i kvadrat bölünsün 4. Bu da verər mənə 3'i minus 1. 9 i kvadrat, i kvadrat mənfi 1'dir, bu mənfi 9 olur. 1'dən də 9'u çıxanda, burada 5, 4 də var, bu 5 verər. 5'dən də 9'u çıxanda, mənfi 4, i də bir də nədir? Minus 12. Qalar 4. İndi buradan 3 i minus 1, buradan mənfi 4'ü çıxarda bilərəm. Bir üstə gəlir, 3-i qalar. Mən belə deyək, toplamanın yerini dəyişəndə cəmi dəyişmə. Bunu böləndə 61-də qalmışdı. Buna davam edək. Deməli, bunları ixtisar elədik. Bunu müxtəsərə görə vuraram. 9-i kvadrat minus 1 və qabağında mənfi də var. Bu ixtisar getdi, 1 qaldı. Bu ilir mənfi. İ kvadrat mənfidir. Mənfi 9 çıxılsın 1. Bu da ilər müsbət 10. 62 ondan oxşardı. 63-ə baxaq. 63. Deməli, Z bərabərdir kökdə 3 plus i. Z bərabərdir 2 minus 2. Z bərabərdir 1 plus i. Kompleks ədədin geometri şəkli verib, uzunluğu verib, bir də kvadratı göstərdirib. Deməli, birinci iri tapaq. Kökdə 3-ün kvadratı 3 plus 1 yaz. Burada eləyir 2. Alfanı tapaq.
A tangens y bölünsün. 1 bölünsün kök 4. 1 bölünsün kök 4. Bu elir kök 4 bölü 3. Tangens kök 4 bölünsün 30'da alır. O elir pi bölü 6. Mənim hər ikisi müsbətdir deyə birinci rüba ayıdır. Birinci rüba heç bir dəyişiklik eləmir. Ona görə kompleks ədədin trigonometrik formasında yazılışı 2 vurulsun. Cosinus pi bölü 6 plus i sinus pi bölü 6'dır. Trigonometrik şəkildə süsuru yazım. Z bərabərdir r vurulsun. Cosinus alfa plus i sinus alfa. İkinciyə baxaq. R-i tapaq. Bunun kvadratı 4, mənfi 2'nin kvadratı yine 4, delir 2 kökdə 2. Alfa da olacaq, arktangens, mənfi 2'ni 2'ye böləndə mənfi 1 verir de, mənfi 1. Yəni bundan 1 çıxır, tangens də 1'i 45'də alır, pi böl 4. İndi x müsbət, baxın, x müsbət, y mənfi, bu 4-cü rübaydı. 4-cü rübdə 2 pi'dən çıxmalıyam. Deməli 2 pi'dən çıxırıq bunu. 2 pi'dan çıxıram pi böl 4'ü. Bu deyilir 4, 8, 7 pi. Mən ikincinin, ikincinin baxın, eri budur. Birinci də eri bu. Kompleks ədəd formasında. İkincinin kompleks trigonometrik formasında yazıq. Erin budur. 2 kökdə 2. Cosinus 7 pi bölünsün 4. Üstə gəlinsin. E sinus 7 pi bölünsün 4'ə. Bunun erini tapaq üçüncünün. 1 üstə gəlir 1, bu ilir kökdə 2. Alfa olacaq arktangens x, y hər ikisi 1-dir 1. Bu ilir pi böl 4. Pi böl 4. Pi böl 4 və hər ikisi müsbətdir deyə olduğu kimi qalır. Z-im də olur. Kök altında 2. Cosinus pi böl 4. Üstə gəlsin. I sinus pi böl 4. Deməli, birinci trigonometrik şəkillərini axtaraq. Cosinus pi bölü 6, sinus pi bölü 6. 1-ə gedib. A. 2-də 7 pi bölünsün var. 2-yə gedib S. 3-də trigonometrik şəklini verməyib. İndi Z kvadratını tapaq, bir də Z-in uzunluğunu tapaq. Deməli, Z-in uzunluğunu tapmışıq. Birincidə 2-dir. Burada da 2-dir. Buna D gedər. Üstə Z-in uzunluğu 2 kökdə 2-dir. Bu yoxdur. Bu. Bir də kvadratı. Bunu kvadrata yüksəldə ikincini. 2 minus 2-ni kvadrata yüksəldə. Bir də üçüncünü. 1 plus 2-ni kvadrata yüksəldə. Bunun kvadratı ilə 4 çıxılsın. 4-i 2-yə vuranda 8-i plus 4-i kvadrat. İ kvadrat mənfi 1-dir. Bununla bu gedəcək. Qalacaq mənfi 8-i. Bununla kvadratı ilə 1 üstə gəlir 2 plus i kvadrat. İ kvadratların, i kvadrat mənfi 1-dir. Bununla gedir, qalır 2. Bizdə kvadratı 2 olan verib. Bu da 3-ə aiddir, B. 64 ona oxşardır. Uyğunluqda yerə siz baxa bilərsiniz. 65-ə baxaq. 65-də deyir hesablayın. Birinci mən mötəzənin içini hesablayın. Sonra qüvvətinə baxaram. Deməli, belə deyək, bunu orta məxrəcə gəlsəm, 3 çıxılsın 1 verir. İllər mərtəbəli kəsirdir. Bunun da məxrəcində var, bunun da məxrəcində var. İllər gedib, istə gəlsin 1. Qoşmasına vursam, i plus 1, i minus 1. Bu da illər i minus 1-in kvadratı. Bu da illər i kvadrat minus 2, i plus 1. Bu da illər i kvadrat minus 1. Bu verər mənə mənfi 2. Mənfi 1-dir deyə, mənfi 1-dən də 1-i çıxanı mənfi 2 verir. Bununla bu gedər mənfi 2-yi qalar. Mənfi 2-lə ixtisar eləsəm, i qalar. Deməli, i üstə 2020-ni hesablayacağım. 2020 ilə 4-ə bölündüyündən tam bölünür. Qalıq 0-dır. İ üstə 0, bu mənə verər 1. 67. Z bərabərdir. Cosinus pi böl 27. Burada deyir, olarsa z üstü 9-a hesabla. Deməli, eyni qüvvətin xassəsinə görə, baxın, z üstü 9 bərabərdir. Düstur budur, baxın, z üstü n bərabərdir. R üstü n. Yəni, bunu qüvvətə yüksəldirəmsə, bunu da yüksəldirəm. Bir də argumenti n-ə vururam. N alfa üstə gələnsin, i. Sinus n alfa. Yəni, buradakı bıcağı vuracağım 9-a. 2-nin
Üstünde 9 yazıram. Koysunuz 9 vurulsun pi böl 27. Üstte gelsin i. Sinus 9 vurulsun pi böl 27. Bundan kök çıxır 2'nin kubu, yəni 8. Bununla bunu ixtisar eləsəm, qalır koysunuz pi böl 3. Üstte gelsin i. Sinus pi böl 3. Koysunuz pi böl 3 60'dır. 60'da 2'de 1'dir. Sinus da 60'da kökdə 3 bölünsün 2'dir. Möhtərzəni açay. 4 bölüz 4 kökdür 3 67'de bizdə deyir ki, həqiqi hissəsini tapan. Həqiqi hissən həqiqi hissəni tapan. Həqiqi hissən 4'dür. 69 69'a baxaq. Deməli, kompleks müstəvisində Z1 və Z2 kompleks ədədlərinə uyğun olaraq nöqtələr müvafiq olaraq A və B-dir. Deməli, Z1-i uyğun adı uyğun olaraqdır. Z1-i uyğun adı Z2 uyğun B-dir. Bu da Z2-dir. Deməli, buranı verib 50, buranı verib 20. Sonra və uzun oğlanı verib, Z1-i verib 8, bunu da verib 2. Şurada yazım. Bizdən Z1 bölünsün, Z2-ni tap deyir. 2 kompleks ədədin nisbəti. Sonra da xəyalı hissənin əmsalını tapacaq. Deməli, biz bunu trigonometri şəklində yazmaq üçün uzunluğunu bilməliyəm. Z1-in uzunluğunu verib 8, Z2-nin uzunluğunu verib 2, bir də uzağı tapmalıyam. Biz də bilirik ki, kompleks ədədin yəni vektor şəklində də həqiqi hissəsi ilə bu vektor şəklində verilib də həqiqi oxla, yəni absis oxu ilə əmələ gətirdiyi bucağın tangesi müsbət istiqaməti ilə bucağın tangesidir. Yəni məsələn mən bu Z1-i yazmaq istəyirəm. Deyək ki Z1-i yazmaq istəyirəm. Baxın, absis oxunun müsbət istiqaməti ilə bucağın tangesi. Deməli mən bu bucağı axtarıram. Bura bizdə 90-dır. Bu da bizdə 90. 90-a 20 çıxanda buraya 70 qalır. Deməli 90 üstə 70, bura olsa 160. Yəni 8 vurulsun, kosinus 160 üstə gəl, i sinus 160 dərəcə. İndi Z2-yə baxaq. Z2-nin uzunluğu 2-dir. Vurulsun, kosinus, bucağa baxaq. Absis oxunun dediyi müsbət istiqaməti ilə baxın, absis oxu ilə bu bucağı əmələ gətirir. Bu da 90-dan 50-ni çıxıram, 40 edir. 40 dərəcə, üstə gəlsin, i, sinus, 40 dərəcə. İki kompleks ədədi vurarkən, modullar bölünür. 8-i 2-yə bölürəm, 4. Argumentlərdə çıxılır, koysunuz, 160-dan 40-ını çıxıram, 120, üstə gəlsin, i, sinus, 120 dərəcə. Məni bir dənə vurmada baxın, vurmada modullar vurulur. Birin balaca iri yazıram ki, fərqlənsin. Kosinus deyir ki, biri alfa plus fidir. Sizə gəlsin, i sinus alfa plus fidir. Yəni, elə yazayım da, məsələn, r, z1, r vurulsun, kosinus alfa plus i sinus alfadır. Z2 isə balaca iri yazım, kosinus fi plus i sinus fidir. Deməli, vurmada modullar vurulur, argumentlər toplanır. Bölmədə isə modullar bölünür. Elə-elə bölürəm. Koysunuz, alfa çıxılsın fi. Yəni, bucaqlar da çıxılır. Yəni, bunu hesablayırıq. Bunu davam edək. Koysunuz, 120-də mənfi 2-də 1-dir. Çevirmə tutuluna hesablaya bilərsiniz. 90 üstə gəl, 60 kimi. 90-da dəyişir, sinus 30 olacaq. Və 122-ci rübdə koysunuz, mənfi olduğuna görə mənfi 2-də 1. Üstə gəlinsin, i. Sinus da 120-də, yəni bunu da yaza bilirəm 90 üstə gəl 30 kimi, baxın, 90-da dəyişdi olur, kosinus 30, 120, ikinci rübdə, ikinci rübdə buna baxırıq işarəsinə, müsbətdir. Kosinus da 30-da, kökdə 3 bölünsün 2-dir. İndi vurub açay bunu, bunu buna vursa mənfi 2, üstə gəlinsin, bundan gedər 2 kökdə 3 i. Burada bizdə deyir ki, 69-da xəyalı hissənin əmsalı, xəyalı hissənin əmsalı 2 kök altında 3-dür. 70-ə baxaq. 70 də onu oxşardı, amma
geçmiş. Kompleks müstəvidə verilən Z1 ve Z2 kompleks ədədlərinin uyğun olan nöqtələr olaraq A və B'dir. O anı 2 verir, 12 verib, o gün 3 verib. Xəyalı hissənin əmsalını istəyir burada. X'dir, bu Y'dir. B nöqtəsi. Deməli, uyğun olaraq görək hansıdır? Z1, Z2. Z1'ə uyğun adı. Deməli, bu məndə Z1'dir. Bu məndə Z2'dir. Bunun uzunluğu verib 12. Bunun uzunluğu verib 3. Burada 40'dir. Burada 70'dir. Yəni, mən bunu yazana qədər siz bıcağı özünüz tapın, göründürüz, tapa bilirsiniz mi? Mən deyənə qədər. Deməli, Z1 bölünsün Z2'ni tapırıq. Z1 bölünsün Z2. Z1'in uzunluğu. Bu Z1'in uzunluğu 12'dir. Z2'nin de uzunluğu 3'dür. İndi trigonometri formasında yazıq. Kosinus alfanı axtarırıq biz. Absis oxunu müsbət istiqaməti ilə. Baxın, buradan 70'dir. Bu 90'a 70 çıxanda buraya 20 qalır da. İndi mən bunu toplamalıyam. Baxın, 180 bura qədər üstünə 20. Oldu 200. Deməli, kosinus 200 üstə gəlsin i. Sinus 200 dərəcə. İndi ikincini yazaq. Bunun modulu 3-də yazdıq. Bucağı tapıq. Bucaq da baxın burada. Yenə absis oxunu müsbət istiqaməti ilə. Bu 90'dır. Buradan bura 90'dan 40'ı çıxıram. 50. 50 dərəcə. İşte gəlsin. Sinus 50 dərəcə. 12'ni 3'ə bölürəm. 4 verər. İndi böləndə bunları çıxırdıq da. Kosinus 150 dərəcə. Üstə gəlsin i. Sinus 150 dərəcə. İndi kosinus 150-ni hesablayaq. Dəqiqə bizlər yaxdan salın. Hə, kosinus 150-ni hesablayaq. 90 dərəcə üstə gəl 60 kimi yazıram. Baxın, kosinus 90-da dəyişir, sinus 60 olur. 150 ikinci rübdür. Baxın, 150 ikinci rübdür. İkinci rübdür kosinus mənfidir. Deməli sinus 60-da da kökdə 3 bölünsün 2-dir. Yəni kosinus 150-ni aldıq. Mənfi kökdə 3 bölünsün 2. Üstə gəlsin i. Sinus 150-ni də hesablayaq. 150-ni 90 üstə gəl 60 kimi yazıram. 90-da dəyişir. Olur kosinus 60. Və 150 ikinci rübdədir. İkinci rübdə sinus müsbətdir. Bu olduğu kimi qalır. Kosinus 60-da da 2-də 1-dir. Və vurub açırıq bunu. Mənfi 2 kökdə 3 plus 2i. Mən bizdə burada da xəyalı insanın əmsalını istəyirdim. Bu da 2-dir. 71. Bir həqiqi əmsallı x kvadrat plus px plus q bərabər də 0 tənliyin köklərindən biri. Bu olarsa p plus q cəmini tapın. Həqiqi əmsallı sözü ki eşitdiniz, gördünüz. Bilin ki, köklərindən biri obrinin qoşmasıdır. Yəni x1 budursa, x2 olacaq, 2 plus 3i. İndi viyyət yönümü tətbiq edəyəm. P-ni və q-ni tapın. Toplayanda bunu 4 verər. Deməli, x1 plus x2 4'dür. Bir də vuraq hasilini tapaq, q'ni tapaq. 3i, 2 plus 3i. Bunu da vuranda 4 çıxılsın, 9i kvadrat edir. İ kvadratın mənfi 1'dir. Bu müsbət 9 üstə 4'i gələndə də 13 verəcək. Deməli, mən kvadrat tənliyim olacaq. X kvadrat. İkinci əddən əmsalının əksi, mənfi 4x. Bir də 13 aldım. Və bizdə burada nə istəyir bizdə? P plus Q cəmi. P üstə gəlsin Q cəmi. Deməli, P-nin qiyməti mənfi 4 üstə gəlsin Q 13-dür. Bu da eləyər 9. 72-də onlandı. Yəni, kökü burada qoşması 3-2-yi götürür və P-nin Q-nü tapacaq. Bugünlük dərsimiz bu qədər. Qulaq asdığınıza görə təşəkkür edirəm. Abunə olmayı unutmayın.